Salam, hamınızı xoş gördük. Bugün mətbəxində qatlama bulqa hazırlayıram. Bir çox mətbəxlərdə fərqli adlarla məşhurdur. Poğaça deyilir Türk mətbəxində. Və sadə bir üsuludur, yəni sadə qatlama bulqadır. Bu əsas xəmirdir. İçliyi fərqli ola bilər. Cemlə hazırlaya bilərsiniz, bişmiş meyvələrlə və yaxud qozla, balla, kişmişlə qarışıqlar hazırlayıb içərisinə qoya bilərsiniz. Vanil qatmasaz, məsələn bu xəmirə vanil qatdıqda artıq şirin xəmir olur. Yəni ətri vanilli olduğuna görə mütləq içliyi şirin olmalıdır. Əgər içlik pendir cəfəri olacaqsa, pendirli hazırlayacaqsınız və yaxud ətli olacaqsa, o zaman vanil qatılmır xəmirə. İndi xəmirə bizə nə lazımdır? Mən 5 stəkan un eləmişəm. Un mütləq ələnməlidir. 5-6 stəkan arası un işlənəcək. Unlar fərqli olduğuna görə dəyişə də bilər. Yəni biraz az və yaxud çox un işlənə bilər. 2 stəkan süd lazımdır, ilıq süd. Südü artıq qızdırmışam. 1 armudu stəkan bizə duru yağ lazımdır. Qarğıdalı yağından mən istifadə edirəm. 2 xörək qaşığı şəkər tozu, bir az duz, çay qaşığının ucunda duz, 1 xörək qaşığı maya, 1 ədəd yumurta və 200 qram ərinmiş kərə yağı lazımdır ki, xəmirin aralarını yağlamaq üçün. Buna vanili boşaldırıq. Biraz duz atırıq. Yumurtanı və şəkər tozunu. Mayanı suda həll edib xəmirə qatırıq. Və ilıq südlə xəmiri yoğururuq. Artıq xəmirim hazırdır. Ələ yapışmayan yumuşaq bir xəmir yoğururuq. Xəmirin üstünü bağlayıb 1-2 saatlıq mayalandırmaq lazımdır. Artıq xəmirimiz mayalanıb, xəmirdən indi xırda kündələr tuturuq. Xəmiri əvvəl 2 yerə, sonra həmən ayırdığımız xəmiri 2 və 4 yerə ayırırıq. Və yenə ayırdığımız hər xəmiri 2 yerə ayırırıq. Və belə bizim 16 kündəmiz olacaq. Bütün kündələri kündəliyib bir kənara qoyuruq. Çox kündələmək lazım deyil, sadəcə olaraq xəmiri bir yerə yığırıq. Kündələri bir-bir yayırıq, kiçik formada, çox açmaq lazım deyil və ərinmiş kərə yağı çəkib bir-bir üst-üstə yığırıq. Kiçik kündələri bir neçə qat, məsələn, əgər kündələriniz sizin xırda belədirsə, 6-7-sini qoya bilərsiniz üst-üstə, yox, əgər iri tutmuşsunuzsa, onda elə 4-5 ədəd qoysaz kifayətdir. Yəni sonra bulqalarınız da qalın çıxacaq. Və belə bütün kündələri açıb mən yığıram üst-üstə. Bir qədər donacaq. Donduqdan sonra yaymaq lazımdır. Yağı bol vururuq aralarına.
Belə bütün kündələr yayılıb yağlanır. Donduqda artıq bir-birini tutacaq. Heç qorxmayın ki, kündələr biri o yana, biri bu yana getdi. Yox, yağ tutduqdan sonra artıq yaymaq da asan olacaq. Çalışın, yaxşı yağlayasınız. 10-15 dəqiqə xəmri saxladıqdan sonra artıq yağ donur və nazik yayırıq. Yaydıqca artıq qatılar özü açılacaq. Ortadan kənarlarına doğru yaymaq lazımdır. Kəsirik. Və istədiyiniz ölçüdə kəsə bilərsiniz. İçlik olaraq mən alma, soyulmuş almanı sürtkəcdən keçirib, üzərinə şəkər tozu və kakos əlavə eləmişəm. Fərqli içlik hazırlaya bilərsiniz. Cemdən və yaxud da ki, elə qozla hazırlanmış içlik qoya bilərsiniz. Yox, əgər sadə hazırlamaq istəyirsinizsə, onda içərisinə şəkər tozu səpib, rulet kimi büküləcək. Bu formada bükülür. Listə düzüb, üzərinə yumurta sarısı çəkirik. Üzünə küncüt səpib, 170-180 dərəcədə pişiririk. Və sadəsini hazırlayırıq. Xəmri yayıb, eyni qaydada kəsirik. İçərisinə şəkər tozu qarışıb, biraz kakos səpirəm. Kakos səpməyə də bilərsiniz, sadəcə şəkər tozu səpə bilərsiniz. Və xəmri eyni qayda ilə bükürük. Bax belə. Artıq qatlama bulkalarımız, poğaçalar hazırdılar. Çox gözəl görünüşləri var. Ətri də çox gözəldir. Hazırlayan hər kəsə əvvəlcədən nuş olsun. Videonu bəyəndinizsə, like edin. Kanalı izləməyi unutmayın. Sağ olun.